Narkotiki daim öyrətdi. Damarım ödəşdi. Ağlar necə olur? İlan kimi də sürünürsən. Yerində. Daim olmasaydı da mən bu vəziyyətə olmazdım. Narkotik istifadə eləməzdim. Ağlama, yaxşı nə olar, xahiş edirəm. Demək, müsahibim Ruslandı, 14 yaşı var. Siz görmüşsünüz onu sosial şəbəkələrdə, hansı ki Nizami metrosunun yanında, küçədə, asfaltda yatan yerdə və pis vəziyyətdə. Onu polislərimiz tapdı və daha sonra onu yerləşdirdilər narkoloji dispanserə. Və bu günləri biz Ruslanın ətrafı danışacağıq. Onun yaşı az olduğuna görə üzünü ona görə bağlamışıq. İndi biz çalışacağıq Ruslanla müsahibə eləyək və o mənə söz verib ki, bu gün ətraflı danışacaq. Ki əvvəldən başlayaq. Bacın, qardaşın var? Bəli, bacım var. Ailəlidir. Qardaşım var, subaydır. Anan, atan var? Atam ölüb, anam var. Atan əmirdə gedir. Bəli. Bakıda dünyaya gəlmisən? Yox, rayonda, Bərdədə. Bərdədə. Bəs nə vaxt gəldin sən Bərdədən Bakıya? Uşaqlıqda. Neçə yaşın olandı? 2-3. Anan gətirdi. Bəli. Danış ətrafla, anan nə işlə məşğul idi, sizə necə baxırdı, harada yaşayırdınız? Zülüm çəkirdi, dilələrdi. Neyin edir? Yoxdur iş. Sənətim yoxdur deyənə iş deyəmirəm. Anamın sənəti var, posta. İşə düzəlmək istəmirəm. Gələndə Bakıya, anan sizi necə dolandırdı bə? Nə ilə dolandırdı? Dilənirdi. Səni götürüb, uşaqları, o bir uşaqları? Qucağında. Hansı ərazilərdə? Neftçilərdə, Çoroğluda. Günə nə qədər pul qazanırdı? 20 manat, 30 manat. Daha sonra böyüdün, oldu sənin, neçə yaşın? Neçə yaşdan sonra başladın küçə həyatına? 10 yaşımda. Belə doğrusu, narkotiki daim öyrətdi, pula görə. Evdən məni qaçırdırdı, dinləndirirdi, narkotik öyrətdi. Necə öyrətdi? Damarımı dəyişdi. Sonra da dinlənib, gedirdim onun yanına, sonra 12-13 yaşım olanda... Bəs sən üzr istəyirəm, dayıva demədin ki, bu nədir? Niyə belə eləyirsən? Nə bilim, uşaq idim, ağım yox. Birinci damarımı dəyişdi. Aha. Damardan şprislə nəsə damarı var yer etdi. Aha, demədin bəs dayı, bu nədir? Sonra bəs? Bəs, sonra da diləndim, tütəyi vururam. Hə, tütəyin var sənin, hə? Aha. Tütəyi vururdum, gedirdim o yanına. Diləndirirdi məni. Sonra da qaçdım, getdim onların yanına. Yəni o pulları gətirib dayıva verirdi? Sonra da qaçdım, getdim, evə gedmədim. Ailə özü görmədim. Evizi görmədim. Dayın o pulları nə inirdi? Narkotikə verir. Sonra da mən də bezdim, getdim, başqa yerdə elədim. Özün tək? Bəli. Sənə də onda verirdi narkotikdən, dayın? Hı. Sən ümumiyyətlə, nə vaxt başa düşdün ki, narkotikin nə olduğunu? Ağrısı olanda. Deməli, 10 yaşından narkotik istifadə eləmirsən. Bəli. Ağlar necə olur? Axşamlar yatamırsan, yemək yiyəmirsən. Deməli, tez-tez qarnın ağrıyır. Yuxuya gedmək istəyəndə elə bir tok vurursan, risk ayırırsan yuxudan. İlan kimi də sürünürsən yerində. Sonra dayından qaçdın, getdin başqa yerə. Bəli. Axtarmadı dayın səni? Yox. Amma bildi də qaçmısan. Hə. Getdin sonra başqa yerlərdə özün pul yığdın, başladın almağa. Hə. Aha, bəs hardan alırdın? Kubinqanı. Pulun çatırdı. Dilənirdim, nə? Onda da iğnəsini istifadə edirdin. Vəli. Sənin yaşda olanlar var, yaxud da var idi? Vəli, var, çoxdur. Anan bilirdi. Anam bilir, hə. Nədən bildi? Dayım dedi. Bəs anan dayıva hisslənmədi? Dedi, bunu niyə eləmirsən? Nə bilmədim, nə? Ananla dayının münasibəti necədir? Pis.
buna görə pisdir, yoxsa ümumiyyətlə pisdir? Ümumiyyət. Dayım olmasaydı da mən bu vəziyyətə olmazdım, narkotik istifadə eləməzdim, belə olmazdım, bu günlərə düşməzdim. Küçə həyatından bizə danış, küçədə uşaqlar nə edir, niyə o uşaqlar küçədədirlər? İki dənə uşaq tanıyır, amma onlar da narkotik eləyir, o da elə, verən içində. Deyən üç edib vururlar, narkotik istifadə edirlər. Onları kim öyrədib? Onları, küçə uşaqları. İndi peşmanım. Amma dayın olmasaydı, sən bu vəziyyətdə olmayacaqdın. Bəli. Narkotik istifadə edənlər danışırlar ki, insan bütün günü axtarışda olur. Pul axtarırsan, mal axtarırsan. Pulu dilənirsən. Yəni, onu qıraqda dəyənirsən, gətirib biri verir 5-10 manat. Yazığı gələn gətirir, verir, vermir, vermir. Yəni, o yemək alan verir, yemək almayan vermir. Məktəbə getmirsən? Yox. Yazıb oxumağı da bilmirsən. Anan bilir buradasan? Yox. Həmən gündən danış. Həmən gün ora necə gəldin, niyə orada qaldın, ondan danış. Evim yox, da ora, çöldə qalıram. Onda da istifadə eləmişdin? Ha. Qurtqabı üstübə örtüb yatmışdın? Bəli. Nə yiyirdin, nə içirdin küçələrdə? Cəmaat verirdi. Cəmaatdan xahiş edirdin, yemək al, onlar alırdı, hə? Hə. Valideynin anan nigaran deyildi səndən? Axtarır, tapam. Anabın əlaqə nömrəsini bilirsən? Yox. Foto ki, hansı ki çıxmışdı, metron qabanda sən uzanmışdın, o vəziyyətdənsə indiki vəziyyətin daha yaxşıdır. Kökəlmirsən, özüvə gəlmirsən. Anabı bu qədər istəyirsənsə, bəs anan niyə sənə başqa bir şərait qurmuyub, ay Ruslan? Bilmirəm, çıxıb gedib başqa kvartira çıxıb. Ağlama, yaxşı nə olar, xayiş eləyirəm. Neçə dayım var? İki də. O birisi də onun kimidir? Yox. Yəni, qohumlarımızda bilirlər sənin dayın səni bu vəziyyətə salıb. Hamı bilir. Bəs ona heç nə deməyiblər, ay Ruslan. Yox. İstəyirsən biz sənə anavı tapaq, anan gəlsin səni görsün burada. Hə? Bilmirəm. Mən sənə söz verirəm, anavı gətirəcəm bura, səninlə görüşdürəcəm. Daha sonra sənə elə bir şərait yaratmalıyıq ki, sən buradan çıxandan sonra da bir də bu işlərlə məşğul olmayasan. Ruslan hazırda narkoloji dispanserdədir. Artıq ona çox yaxşı şəraitdə baxırlar, yeməyi, içməyi, geyimi. Yəni, vəziyyəti şükür Allaha düzəlib və biz çalışacağıq ki, narkoloji dispanserinin əməkdaşları ilə rəhbəri Orxan doktorla birlikdə çalışacağıq ki, bir də Ruslan buradan çıxandan sonra bir də bura qayıtmasın, daha sağlam həyatı yaşasın. Və çalışacağım ki, Ruslanın anasını gətirin bura. Deyir, anam bilmir, mən buradayam. Anasının əlaqə nömrəsi yoxdur və anasını axtarır. Çalışacağım ki, anasını tapım və gətirin bura. Çox sağ ol, Ruslan. Siz də sağ olun. Bir də son sual. Ən böyük arzun nədir? Əsgər olmaq.